Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ermənistan silahlı qüvvələrinin törətdiyi təxribatlar nəticəsində yaralanan hərbiçi Yusif Qurbanov şəhidlik zirvəsinə ucalıb. Axşam az xəbər verir ki, o bugün müalicə aldığı hospitalda dünyasını dəyişib. Bu barədə sosial mediyadan məlumat yayılıb. Qeyd edək ki, kiçik gizir Qurbanov Yusif xüsusi təyinatlı qüvvələrə mənsub idi. O, həmçinin 44 günlük vətən müharibəsi iştirakçısı olub. Allah şəhidimizə rəhmət eləsin.